Adır. Kökü isə ta'a feilindəndir. İ, S, T bu babın hərfləridir. Ta'a isə kök hərfləridir. Mudiyyən irəli getməyə. Məf'uldur, məf'uldur. Özü də burada məsdərdir bu. Mudiyyən. Mudiyyən, yəni qeyri-müəyyənlikdədir və məf'uldur. Çünki niyə görə məf'uldur? Vasitəsiz tamamlıqdır. Çünki istatağa feili mudiyyənə nədir? Saldı, təsirli hala. Bu da oldu vasitəsiz tamamlıq. Və la yerci'une və la yerci'une və ya dönməzlərdir. Dönmürlər mənasında. Lə inkar ədatı, yerci'une dönürlər. Lə yerci'une isə dönməzlər mənasındadır. Demək, keçirik növbəti ayə 68-ci ayə. Və mən nuammirhu nunaqqishu fil xalq. Bura kimi tərcümə edək. Və mən nuammir kimə ömür versək, kimə ömür versək, yəni uzun ömür versək, nunaqqishu onu tərsinə çevirərik. Nədə? Fil xalqi. Yaradılışda onu tərsinə çevirərik. Yaradılışda onu tərsinə çevirərik. Yenə mənasını deyirəm. Kimə uzun ömür versək, yaradılışda onu tərsinə çevirərik. İndi baxaq. Və başlama hərfi mən, kimə mübtədadır.